Professional aletlərə, materiallara, xərc materiallarına, işlədiyim sahədə, yəni ona əsas qənaət edirəm. Evdəki yəni ərzaq azada belə bir qənaət zad olmayıb. Yeməyə, içməyə, ailəyə istədiyin alıb yerdin, yeyə bilmirsən. İndi bazara gedirsən, 100 manat götürsən, boş gəlirsən. Düşsün, kaşıyı alıb gələ bilmirsən. Valla evə həmişə aldığım malları alıram. O da bizim dükkanımız var, yaxşı dükkan. Biraz ucuzluq da. Oradan alıram. Hər şeyə. Evdə hər şeyə qənaət edirik. Hətta paltar almağa, ərzaq məhsullarına. Əvvəl hər şeyi lap bol alırdıqsa, indi qənaətlə.